Bir neçə gün bundan əvvəl Lerik rayonunun Gürdəsər kəndinin Piboz Təpə adlanan ərazisində Azərbaycan Milli Elmlər Akademiyası Arxeologiya və Etnografiya İnstitutunun ekspedisiyası tərəfindən aparılan qazıntılarla bağlı xəbər vermişdik. Qazıntılar zamanı ərazidən 2500 il bundan əvvələ aid olan məzarlıqlardan 120-dən çox qəbir tapılıb və qəbirlərdə qılınclar, nizələr, bıçaqlar, xəncərlər, gümüş və tuncdan hazırlanan bəzək əşyaları, maraqlı bədii tərtibatı olan saxsı qablar tapılıb. Lakin 3 gün bundan qabaq qazıntılar zamanı aşkar olunan bir neçə nadir tapıntı uğurlanıb. Polis hadisəni törədən şəxs və ya şəxslərin tapılması istiqamətində tədbirlər görür. Bəzi yerli sakinlərin evlərində də axtarışlar aparılır.